günləri Allah bu gün xoş günləri bizə çox görməsin. Salidə xanımın kitab təqdimatında iştirak elədik. Təqdimat çox gözəl keçdi. Sizlər də çox sağ olun, var olun ki, bu təqdimatda iştirak elədiniz. Sağ olun. Həqiqətən də mənim üçün bugün çox dəyərli oldu. Tələbə yoldaşımız Salidə xanım doğrudan da fəxrimizdir, elə fəxr olunası xanımdır. Bugün təqdimatı çox gözəl keçdi və fəxr edirik. Salidə xanımı biz də ürəkdən təbrik edirik. Yaradıcılığı çox zəngindir. Bu gün də o Leyla xanımın yaradıcılığına müraciət edibdir. Leyla xanımın, hətta Salidə xanımın hər ikisinin yaradıcılığı çox zəngindir. Hər ikisinə uğurlar arzu edirik. Bizim üçün qürurdur ki, belə bir yerdə, tədbirdə iştirak edirik. Akademiklərin, professorların qabağında söz demək bizim üçün məsuliyyətdir. Ancaq nə edək, bizə də qismət olub. Uğurlar arzu edirəm. Amin. Mən də bu dəyərli sözlərə qoşuluram. Hüsniyə xanım nə deyirsə, elə o dəyərli sözlərə qoşuluram. Bu tədbirin, bu kitabın axırı yox, axarı olsun. Aferin. Sağ olun. Sağ olun. Gəl təbrik. Amin. Sən Güllə bu. Yox, yox, təbrik edeyim. Mən də sizin təbriklərinizə qoşuluram. Həqiqətən Salidə xanım çox savadlı, çox zəngin bir insandır. Bugünkü günə biz çox sevindik. Bu kitabın təqdimatı bizim üçün də çox xoş oldu. Həqiqətən axarıncı olsun. Allah Salidə xanıma can sağlığı versin. Biz səninlə qürur duyuruq Salidə xanım. Öpürəm sizi.